əməliyyatımız gənc xanımdır. 35 yaşı var daha doğrusu. İkincili sonsuzluqdan əziyyət çəkir. Deməli, müayinəmiz zamanı 5 ildir hamiləlik gün baş tutmur. İkinci, bir uşağı var evdə, 5 yaşı var. 5 ildir ikinci hamiləlik baş tutmur. Müayinə zamanı aydınlaşdı ki, uşaqlıq boşluğunda endometrium kalipi var. Deməli, endometrium kalipi var. Bundan başqa yumurtalıqda həm dermoid kistası var, həm endometrioid kista var. Bir yumurtalıqda birində dermoid kista, digərində endometrioid kistası var. Üstəgəldə uşaqlıqda çox saylı fibromatoz düyünlər var. Deməli, bugün 3 əməliyyat icra edəcək eyni vaxtda. Həm uşaqlıq boşluğundan ilk olaraq birinci uşaqlıq boşluğundan polipi götürəcəm. Daha sonra uşaqlıqdakı fibromaları bacardığımız qədər fibromalardan kanını azad edəcək və hər iki yumurtalıqdakı kistaları kənarlaşdıracaq. Həm dermoid, həm endometrioid.